Avqustun 30-da Ağdam rayonunun Quzanlı qəsəbəsində yerləşən Zəfərə doğru tədris mərkəzində tədbir keçirildi. Tədbirə başlamamışdan öncə Azərbaycan Respublikasının dövlət himni səsləndi və Qarabağ döyüşlərində canını qurban verən şəhidlərimizin ruhu bir dəqiqəli sükutla yad olundu. Tədbirin keçirilməsində məqsəd ali məktəblərə məhz Zəfərə doğru tədris mərkəzində hazırlaşaraq qəbul olan şagirdlərin sevincinə şərik olmaqdır. Tədris mərkəzinin bilikli müəllim kollektivinin böyük əməyi nəticəsində bu il rekord nəticələr əldə edilib. Belə ki, Zəfərə doğru tədris mərkəzinin 2023-2024-cü ildə təhsil alan abituriyentlərin 92%-i ali məktəblərə qəbul olub. Onlardan 2 nəfəri rayon üzrə yüksək nəticə göstərib. Məhəmməd Məmmədov 657 bal, Səxavət Əsədov 642 bal toplayaraq Respublikamızın yüksək ixtisaslı ali məktəblərinə qəbul olublar. Bundan başqa Rizvan Bəbirli 585 bal, Qəndab Möhbaliyeva isə 561 bal toplayıb. Tədbiri giriş nitqi ilə açan Respublikamızın əməkdar müəllimi Zəfərə doğru tədris mərkəzinin rəhbəri Elza İsayeva yüksək bal toplayan abituriyentləri qiymətli hədiyələrlə mükafatlandırıb. Bugün çox gözəl bir gündür bizim üçün, yəni Zəfərə doğru tədris mərkəzinin kollektivi üçün. Ona görə ki, bizim abituriyentlərimiz yüksək nəticələr əldə edərək hər birisi istədikləri ali məktəbə qəbul olublar. Doğrudan da çox sevindiricidir. Onu da deyək ki, rayonumuzda kurslar arasında bizim kursumuz fərqləndi. Yəni, yüksək nəticələri ilə öndə oldu. Bizim abituriyentlərimizin belə yüksək nəticələr əldə etməsində doğrudan da kollektivimizin çox böyük əməyi var. Əzamin müəllim, Günel müəllimə, Yaqut müəllimə, Elmira müəllimə, Məhəmməd müəllim, Bədəl müəllim, Sərhat müəllim, Rahim müəllim, Vüqar müəllim, Səriyə müəllimə, Çinarə müəllimə, Könül müəllimənin əməyi çox böyükdür. Onların səylə işləməsi nəticəsində şagirdlərimizlə çox yüksək səviyyədə məşğul olmasının sayəsində biz bu nailiyyətləri qazandıq. Belə ki, kursumuz 92% nəticə əldə edib. Digər 8% nəticələrimiz isə tibb kolleci, digər kollecilər, demək olar ki, həmin kollecilərin tələbəsidir desək, yanılmarıq. Bir jurnalist kimi bir şey diqqətimdən yayına bilməzdi. Belə ki, tədbirin axşam saatlarına salınmasının səbəbi təlim-tədrisin dayandırılmamasının nəticəsi idi. Kursun öz tədbiri olmasına baxmayaraq, bununla belə, abituriyentlər hər zaman olduğu kimi vaxt bitənə qədər təhsilini davam etdirdilər. Bu isə öz növbəsində mərkəzdə təhsilə nə qədər diqqət ayrıldığının nəticəsidir. Sonda yüksək nəticələri qeyd edən şagird və müəllim kollektivi rəqs ediblər. Yüksək nəticələrimizə görə qürurluyuq. Rayonumuzun ən peşəkar, istedadlı və təcrübəli müəllim kollektivi məhz bizim Zəfərə doğru tədris mərkəzində cəmləşib. Tam əminliklə deyə bilərik ki, bu gün Ağdamda birincilərdənik. Növbəti tədrisinə də artıq başlamışıq. Sizlər də övladlarınızın nəticəsini yüksək görmək istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Bunun üçün kursumuza yaxınlaşıb daha ətraflı məlumat alın. Mən Məmmədov Məhəmməd qəbul imtahanında 657 bal toplayaraq İqtisad Universitetinin informasiya təhlükəsizliyi ixtisasına qəbul olmuşam. Bu nəticəmə görə başda Elza müəllim olmaqla Zəfərə doğru tədris mərkəzinin müəllim heyətinə təşəkkür edirəm. Mən Əsədov Səxavət qəbul imtahanında 642 bal toplayaraq Bakı Ali Neft Məktəbinin neft və qaz mühəndisinə qəbul olmuşam. Başda Elza müəllim olmaqla Zəfərə doğru tədris mərkəzinin kollektivinə öz minnətdarlığımı bildirirəm. Mən Musayev Həmzə Zəfərə doğru tədris mərkəzində təhsil almışam və Qarabağ Universitetinin turizm işi təşkilinin ixtisasına qəbul olmuşam və başda Elza müəllim olmaqla bütün müəllim kollektivinə təşəkkürümü bildirirəm. Mən Möhbaliyeva Qəndab Daşqın qızı 561,3 balla Bakı Dövlət Universitetinin Azərbaycan Dil və Ədəbiyyat müəllimliyi ixtisasına qəbul olmuşam.
Qazandığım bu uğura görə Reza müəllim başda olmaqla Zəfərə Doğru ailəsinə təşəkkürlərimi bildirirəm. Xüsusən də bu fənni mənə sevdirən Azərbaycan dil və ədəbiyyat müəllim Günel müəllimə minnətdarlığımı bildirirəm. Mən Mehdiyev Mürteyyub Farizoğlu. Bu gün sevincimin həddi hüdudu yoxdur. İstədiyim nəticəyə nail olduğuma görə Türkiyə Jandarma Akademiyasına qəbul olmuşam və bunun üçün də Zəfərə Doğru Tədris Mərkəzinin müəllim kollektivinə öz təşəkkürümü və minnətdarlığımı bildirirəm. Aydan balamız doğma torpaqlarımızın azadlığı uğrunda canından keçən 44 günlük müharibədə şəhid olan Anar Yusifovun yadigarlarıdır. Biz kurs yarandığı dövrdən, yəni 2022-ci ildən Aydan balamızı da, Sərxan balamızı da kursumuzda təhsil almağa cəlb eləmişik. Onlar da söz verirlər ki, biz müəllimə yaxşı oxumaqla, elm öyrənməklə, təhsildə yüksək nəticələr əldə etməklə atamızın adına layiq övladlar olacaq. Bugün bizim tələbə adını alan gənclərimizə Aydan balamızla Sərxan balamız da gəldi. Və onlar tələbə adını alan abituriyentlərimizi salamladı, təbrik etdi və sevinə-sevinə dedilər ki, biz də bu məktəbin, bu Zəfərə Doğru Tədris Mərkəzinin məzun olacaq, tələbə alacaq. Elədir mi qızım? Öpürüm sizi. Addımlarla kursunuzu da sizin üçün doğma olan bu ocağı da heç vaxt yaddan çıxartmayın. Gəlin, gəlin. Bir əvvəl, hamımız. Bir gecədən əvvəl. Atasının adına layiq övlad olsun. O da sizi kimi tələbə adına alsın. Həm bizi, həm özün, valideynin anasını da sevindirsin. Anasına da can sağlığı arzulayaq ki, Sərxan balanı sana aydın gəl bura görür müsün? Çox sağ olun, mənim. Arzulayaq ki, siz də tələbə adına alasınız.